Investors investisiya şirkəti sizi salamlayır. Avropa Mərkəzi Bankının keçən həftə Avrozonada kommersiya banklarını mənfi əmanət faizlərindən azad etdikdən sonra avron dollar nisbətən məzənnəsi də 1 dolar 11 sentə kimi bahalarsa da Avrozon iqtisadiyyatı üzrə proqnozların aşağı düşməsi və qlobal iqtisadiyyatda risklərinin yenidən artması avronun yenidən 1 dolar 10 sentə kimi uzlaşmasına təsir edib. Təhlillərə əsasən isə gələcək trend qiymətin sözgedən səviyyənin ətrafının necə mövqələnməsindən asılı olacaqdır. Eyni zamanda bugün Bakı vaxtı saat 13:00-da Avrozonada sahibkarların gələcək gözləntilərini ölçən önəmli indeksin açıqlanması da investorların diqqət mərkəzində olacaqdır. Səudi Ərəbistanın 2 neft zavoduna edilən hücum nəticəsində enerji bazarlarında təklifin 5% azalması ilə yanaşı Avropa Brent markalı neftin bir barı qiyməti də 68 dollara kimi bahalaşmışdır. Əlavə olaraq Amerikanın hücumlarla bağlı İrandan şübhələnməsi və yaxın şərqdə müharibə təhlükəsinin yenidən daha da artması Avropa Brent markalı neftin bir barı qiymətinin 70 dollar kimi əlavə olaraq yeni maksimum yaratmasına səbəb olub. Texniki təhlillər isə onu göstərir ki, 70 dollar səviyyəsi önəmli müqavimət səviyyəsi hesab edildiyi üçün sözgedən səviyyələrdən sonra Avropa Brent markalı neftin bir barı qiyməti yenidən 65 dollara kimi korreksiya edə bilər. Əlavə məlumatlar üçün investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.